Qurban olum kəndimin torpağına, daşına. Neçə əsr adlamış tarixinə, yaşına. Uzaq görən Şıx babam məskən seçmiş aranı. Söyləmiş abad edin, təmizləyin şoranı. Bu kiçik dairəni çalışın böyüdün siz. Vaxt gələr anlayarsınız ağsaqqal öyüdün siz. Gəzib gəldim hər yanı, ayaqladım turanı. Qamışdan çoma tikib yurd elədim buranı. Bu necə ofsun idi, ay Allah, bu necə fənd. Bir kiçicik çomadan yarandı böyük bir kənd. Gizli saxlayırmış o kəramətli olmağın, Peyğəmbər nəfəsi ilə şərafətli olmağın. Allah dostu olduğu açıldı, əyan oldu. Heç özü də bilmədən hər kəsə bəyan oldu. Qışın oğlan çağında ağacı bar gətirdi. Şək gedən nadanlara budaqda nar gətirdi. Səs sorağı yayıldı aləmə bu ocağın. Kim ki naçar gəlirdi, gen açırdı qucağın. Şıx babamın nəslindən ər kişilər yetişdi. Kəlamları cəvahir, zər kişilər yetişdi. Babamın ocağını sönməyə qoymadılar. Cavanları yolundan dönməyə qoymadılar. Ruhun şad olsun sənin, yurdun abaddır babam. Sülalən gör necə şən, xürrəmdir, şaddır babam. Yaraşıqlı evləri, yaşıl bağçası, bağı, bülbüllərin cəhcəhi məst eləyir sübh çağı. Vardı gözəl məktəbi, geniş yolu, yolağı, hər tində, hər küçədə sərin buzlu bulağı. Al yaşıla bələnib düymə çətirli kəndim. Havası da, suyu da cənnət ətirli kəndim. Gündə 5 vaxt kəndimdən azan sədası gəlir. Hər ocaqdan, hər evdən Quran sədası gəlir. Ədəbli oğulları fərasətli, qeyrətli, gəlinləri, qızları məlahətli, ismətli. Allah əsirgəməyib öz ruzu neymətini, yazıb bildiyi kimi hərənin qismətini. Bir qismət də bir qızın bəxtinə yazdı Allah. Qüdrətli qələmi ilə alnını cızdı Allah. Nəfəs verdi, ruh verdi, ilhamı coşsun deyə, doğma müşkürlüsünə dastanlar qoşsun deyə. O ilhamın sahibi öz yurduna şan oldu. Yusif qızı imzalı, şairə əfşan oldu.